bizə 12 xal, yuvarız məsələ Bakan xan klubu adına salamlayıram. Sizdə hələ məlləman. Mən Elvin və qonağımız Yevrosiyon 2011 qalibi. Mən Eldar. Gördüyünüz ilk olaraq, ilk dəfə gəldiyimizdə başladı. Çox sağ olun. Sizi də təbrik edirəm. Siz ki gəlmisiniz. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Sizi də təbrik edirəm. İnşallah uzun ömürlü olsun və sizə ən maraqlı, ən gözəl və ən mehriban qonaqlar arzulayıram. Çox sağ olun. Evdə yayın kimi özünüzdə xəbəriniz var, amma çox istərdim ki, bugün bilməyən tamaşaçılarımız üçün də Elvin bir daha qaydalar xatırlatsın. Deməli, belə deyim, rubrikamızın adı 12 sual, adından da görüldüyü kimi sizə 12 dənə sual verəcəyik. Lakin bu 12 sual bizim izləyicilərimizdən daha öncədən verilmiş bir postda paylaşılmış bir şəkildə verilib və insanlar ora çoxlu sayda izlən artıranda suallar gəlir. Və biz onları sizin ən maraqlarını seçməyə çalışmışıq və onun üçün bugün sizə təqdim edəcəyik. Xatırladım ki, burada təkcə Eurovision təmsilçilərimiz yox, eyni zamanda Eurovision-da əməyə keçən bütün işçilər və Eurovision-a aid olan bütün simaları görəcəyik. Belə, məncə kifayətdir. Buyur, Ləman. Məncə də suallar aydın oldu, mövcud aydın oldu, ona görə keçək bütün suallara. İlk sualımız belədir ki, oxumaq istədiyiniz, lakin oxuya bilmədiyiniz, yəni çətinlik oxumaq, oxuya bilmədiyiniz mahnılardan fərq yoxdur, bu janr da ola bilər və ya dil də ola bilər, olubmu? Bəli, var. İndiyə qədər var. Bizim yəni əsasən də bizim mahnılarımız bizim mahnılarımızdandır. O köhnə mahnılardır. Amma hansılar ki, amma çox gözəl mahnılardır. Hansılar ki, həm Mirzə Babayev tərəfindən, həm Rəşid Beybutov, həm Müslim Ağamayev tərəfindən oxunub. Çox peşəkarcasına yazılmış mahnılardır və çox böyük peşəkarlığı, çox gözəl melizmatikanı tələb eləyən mahnılardır. Mən öz üzərimdə işləyirəm və çox istərdim ki, nə vaxtsa bu mahnıları oxuyum. İnşallah. Üzeyir Hacıbəyevin romansları, Sənsiz Sevgili Canan misal üçün də. Yəni bu mənim, onlar mənim üçün yəni Azərbaycan musiqisinin ən ailəsi. Bəli, və ən belə ən yüksək pilləsidir. Əgər mən bunları bacarsam, nə vaxtsa çox gözəl olar. İstəyirəm ondan növbəti sualı keçək. Öncədən xatırladım ki, bu sual suallarınız arasında verilən ən çox sualdır. Hansı ki, 10 nəfərdən bəlkə də 4-5-i bu sualı verir. Belə ki, sualımız belədir ki, yenidən Eurovision-a qatılmaq istəyirəm. yenidən həyata gəlsəz müğənnə olardınız yoxsa? Yoxsa elə o zirvədə buraxıb, bu mənə kifayətli deyərsiniz. Yox, kifayət deyil əslində. Məncə, yəni bu Eurovision mahnı müsabiqəsi mənim həyatımda ən böyük, ən möhtəşəm bir səhnə idi, ən böyük bir zirvə idi və mən həmişə onu bir balam kimi öz əllərimin içində saxlayacağam, qoruyacağam və amma mən düşünürəm ki, bu keçmişdir, gözəl bir keçmişdir və inkişaf eləmək lazımdır. Yeni zirvələri fəth eləmək lazımdır və irəli getmək lazımdır. Amma heç vaxt yaddan çıxartmamaq lazımdır ki, hər şey məhz Eurovision səhnəsində başlayıb. 2011-ci ildə yarışan digər iştirakçı ölkələrdə kimi özəlliyi deyilir? Bilirsiniz, bizə o qədər, biz 3 ay ərzində səhərdən axşamacan hər gün işləyirdik. Ona görə də ora çatana qədər biz bu rəqabəti artıq hiss eləmirdik. Və bəlkə də yəni bizim ətrafımda, bəli, mən çoxusundan xəbər, yəni indi də hərdən baxıram, hərdən YouTube-da çıxır ki, məsəl üçün bu 2011-ci ilin iştirakçısı, mən də yəni fikirləşirəm, o var idi. Var, hə, o, sonra deyəm, mahnını eşitmişdim nə vaxtsa. Siz o qədər biz çalışmışdıq ki, bizə yəni imkan heç yaradılmır ki, biz kiməsə baxaq, deyək ki, bu bəlkə bu biz məndən yaxşıdır. Artıq orada olanda yəni həm Blue ingilis yəni dünya şöhrətli qrupu idi. Sonra İsveçli Erik Saade var idi. Hansılar ki çox belə irəli gedən, irə gedən. Bəli, bəli.
Amma mən düşünürdüm ki, yəni biz bir qrup olar, biz bir komanda olaraq biz daha çox keyfiyyətli işin nümayiş eləmək üçün getmişik ora. Kimləsə rəqabət aparmaq, yəni sağlam olsun, sağlam olmasın fərqi yoxdur. Rəqabət üçün elə də getməmişdik. Yəni bəlkə kimsə, yəni bizlə işləyən, o rəqəmlərlə işləyən, sonra bu preslə işləyən və s. PR agentlər, bəlkə onlar fikirləşirdilər, amma biz mən və Niki, biz artistlər, artist olaraq bizi bundan tam uzaqlaşdırdılar. Sadəcə biz zövq alaq, sadəcə biz ən keyfiyyətli işi nümayiş elətdirək. Elə isə elə qalib olmaqdan danışdı. Deməli, bu qalib olmaq hissi ki var. Bunu nə ilə izah edə bilərsiniz? Necə bir təsəvvürlərinizə yaşada bilərsiniz ki, onu yaşamış kimi olur? Nədir bu his? Hansı ki, o hissdən sonra hər şey dəyişdi? Baxıda, bəlkə hamımız universitetə girdiniz də. Yəni, bu o universitetə girən, yəni, siz sayta girirsiniz və öz rəqəmləri görürsünüz. Və görürsünüz ki, siz girdiniz istədiyiniz universitetə, istədiyiniz fakültəyə. Məncə, bu ona bərabərdir. Çünki, yəni, fərqi yoxdur. Sən öz daxilin, fərqi yoxdur nə qədər böyük kütlə sənə baxır, nə qədər böyük insanlar sənə ya dua eləyir, ya istəyir ki, sən qalib gələsən və s. Onsuz da sən bu qalibiyyəti, fərqi yoxdur, universitet qalibiyyətidir, ya da sadəcə bir qiymət qalibiyyətidirsə, sən bunu öz içində qeyd eləyirsən. Və yəni bu hisslər, mən düşünürəm ki, yetərincə eynidir. Çünki sən bir nailiyyəti əldə edirsən. Və amma o zaman yəni bu mən bu hissi bir müddət sonra hiss elədim. Bunu orada yaşayanda biz o qədər mən şəxsən o qədər dərk eləmək olmasın. Yox, mən çox elə də dərk eləmirdim. Hə, çünki mən çox yorğun idim. Gəldim otelə, hamı qışqırırdı, hamı bizi təbrik eləyirdi, otelin özü bizi təbrik eləyirdi və s. Və mən, amma mən dedim ki, uşaqlar, mən otağa getmək istəyirəm, heç olmasa bir neçə dəqiqəli istirahat eləmək istəyirəm. Getdim, qapını bağladım tək, yəni ilk saniyələr, ilk dəqiqələr ki, mən şeydən sonra, bu qalibiyyətdən sonra təkəm, yəni bir neçə saat sonra da. Girdim otağa, qapını bağladım, pəncərənin qabağına gəldim, artıq günəş doğurdu yenə. Və mən özümə sual verdim ki, hə, bundan sonra nə? Sonra, hə, bundan, hə, yaxşı oldu. Siz təsəvvür edirsiniz ki, bu mənim uşaqlığımın bəlkə də ən belə ən böyük arzularımdan biri idi. Hansına ki, mən düşünürdüm ki, heç vaxt çatmayacağam. Həmişə düşünürdüm ki, bu Eurovision bu o qədər böyük bir zirvədir bütün müğənnilər üçün, yəni müğənni olmaq istəyənlər üçün. Hətta 2010-cu ildə mən divanımda oturanda, Saforaya baxanda, Lenaya baxanda mən deyirdim ki, yox, bu bizdən çox, məndən çox uzaqdır. Təsəvvür edə bilməzdim ki, mənə, nəinki mən oranı udacam, təsəvvür edə bilməzdim ki, mənə heç ora gedəcəm, yaxınlaşa da bilərəm. Amma taley belə imiş, görürsünüz. Və ondan sonra belə bir sual öz-özümə verirdim, vermişdim o sual. Bundan sonra nə? Sonra dedim ki, Eldar, sən heç olmasa yəni dadını çıxart, zövq al bu momentdən, bu andan, amma sən yenə də gələcəkdən düşünürsən, bu, yəni hansı zirvəni, hansı hədəfi yenə də özün üçün qoyursan, tutursan və yəni hansı istiqamətdə getməlisən. Amma yəni mənim naturam belədir, mənim daxilim belədir. Mən nə isə əldə edəndən sonra artıq bu zirvədən itələnib başqa bir zirvəyə getmək istəyirəm. Özünün də iş təklifini 2011-ci ilə verir seçim turlarından. Ta ki, Bakıda keçirdim 2012-ci ilə Eurovision finalına qədər başına gələn ən yaxşı, belə deyək, ən maraqlı və ən pis hadisə. Hansı olur? Bilmək maraqlı olardı. Məsələ, bir ani bir problem olsun və siz çox həyəcanlanırsınız ki, biz nə edəcəyik? Olub mu belə bir şey?
Yəni Eurovision belə deyim, belə deyə bilərəm. Bir yəni indi yadıma düşəndə bu Eurovision seçim turlarında belə bir çox gərgin anlar var idi ki, mən bir neçə gün birinci qeyd etdim, sonra aşağı düşdüm və fikirləşdim ki, necə olacaq və mən hətta oradan getmək də istəyirdim. Demək istəyirdim, yəni onların yəni təşkilatçılara hamısına demişəm ki, mən artıq iştirak eləmək istəmirəm, çünki qorxmurdum əslində məğlub olmağa, yəni qalib gəlməməyə. Yoxsa mən sadəcə onun yəni orada olmağımın məqsədini artıq hiss eləmirdim. Bilirsiniz və mən çalışırdım uzaqlaşım, amma mənə orada insanlar həm içində Zara Badalbeyli, içində Hüsniyə, Leyla, onlar mənə deyirlər ki, yox, sən mütləq gəlməlisən və göstərməlisən və onlar bu insanlardan biri idilər ki, mənim yəni necə deyələr, vadar etdilər, eləmişdilər ki, mən gəlim və yenə də mübarizə, sadəcə özümü göstərməliyəm. Və belə də oldu, çox yaxşı ki, mən dönmədim, çıxmadım, qapını çırpıb getmədim və bunun da nəticəsini gördüm. Belə, onda elə seçim turlarından məsələ danışdıq. Bilirsiniz ki, 2014-cü ildən bu yana seçim turları artıq keçirdi. 2014-cü? 14-cü, Dilara sonuncu idi. Yəni, burada tək seçim turları yox, yəni ha. Onunla birlikdə məsələn, böyük səhnə... Dilarədə də seçim turu var. Böyük səhnə, da. Onun yəni, yarışmanın nəticələrinə görə yerbaşı nə göndərdik. Amma artıq o ildən bu yana hələ ki, bu tip yarışmalar, müsabiqələr yoxdur. Bu barədə nə düşünürsünüz? Yəni, ehtiyac varmı həqiqətən də yeni bir şəxslərin kəşf olunması? Əlbəttə ki, var. Amma mən onun lehinəyim ki, belə bir... müsabiqələr olsun. Çünki əksər keyfiyyətli, normal müğənniləri hansılar ki, biz indi görürük və müxtəlif musiqi kanallarında çalışırlar, yaxşı musiqilər, yaxşı mahnılar təqdim edirlər. O, nənki o tip, o elə o yarışmalardan çıxır. Yəni, Eurovision qabağı bu kastinglərdən çıxıb, sonra The Voice Azərbaycana qatıldılar, Səs Azərbaycana qatıldılar. Yəni, bu müsabiqələr çox vacib, çox lazımdır. Yenə də deyirəm, bu seçim olmalıdır ki, insanlar həm bir istiqamətdə musiqiyə qulaq, yəni bizdə şov-biznes musiqisinə qulaq atsınlar, başqa da istiqamət olmalıdır, yəni seçim olmalıdır. Və mən düşünürəm ki, bu müsabiqələr gözəl, təzə, yeni simalar göstərir bizə. Və mən çox istərdim ki, həm maliyyəşmə olsun və fərqi yoxdur, hansı kanal bunu edirsə, amma bu müsabiqələr çox vacibdir, çox ehtiyac var. Yəni, şəxsən mənim bir izləyici kimi çox böyük bir ehtiyacım var ki, mən baxıb, zövq alım. Bəs sizcə o müsabiqə ilə keçirilən təmsilçimizlə, son illərdə keçirilən qapalı kastin üsulu ilə seçirilən təmsilçilərimiz arasında bir fərq varmı? Yəni, seçmək üçün bəzən izləyicilərimiz soruşur ki, niyə olmur, niyə biz özümüz də o seçimlərdə iştirak etmirik? Düzdür. Görmək istəyirlər ki, yəni biz seçirik. Düzdür. O, başqa tərəfdən də mən sizinlə çox razı. Əgər biz sırf Eurovision seçmə turlarından danışsaq, açıq seçmə turlarından danışsaq, bu çox vacib. Mən çox istərdim ki, bizim xalqımız seçsin. Fanatlar seçsin, cavanlar seçsin, yəni xalqımız seçsin təmsilçini. Bir il ola bilər ki, onlar yanılarlar və yəni belə güclü olmayan təmsilçini göndərəcəklər. Bir il çox güclü təmsilçini göndərəcəklər. Amma insanların özləri seçməlidir ki, onun necə deyərlər, onun təbiətini bilsinlər. Həm Eurovision təbiətini bilsinlər, həm seçimlərin təbiətini bilsinlər. Yəni, məncə bu çox vacibdir. Xaricdə də belə edirlər. Amma xaricdə, misal üçün,
Düzdür, mütləq deyil. Yəni, yox, mütləq deyil. Afrika Birliyi belə bir qayda qoyub ki, istəyirsə bağlı üsulda, istəyirsə açıq üsulda seçə bilərsiniz. Hı-hı. Sadəcə biz özümüzlə daxil olmanı, biz özümüzlə istəyərik ki, belə bir müsabiqələr keçirilir. Əlbəttə ki, əlbəttə ki və bu maraq yaradır. Bilirsiniz, mən otururam, mən Eurovision fanatıyam. Mən otururam evdə və mənə mayda deyirlər ki, ya şeydə martda, apreldə deyirlər ki, bu gedəcək filan kəs gedəcək filan mahnı ilə. Amma mən bir Eurovision fanatı, mən də seçmək istəyirəm. Bəlkə bu mahnı, yəni 10 mahnıdan mahnının içində mənim daha çox xoşuma gəlir və mənim dövlətimi, mənim vətənimi daha yaxşı təmsil edən həm iştirakçı, həm də mahnı ola bilər bəlkə. Mən yəni o vaxt mən özümü bu Eurovision Azərbaycan necə deyərlər çərçivəsinin bir çərçivəsində bir hissəsinin hissəsi kimi hiss eləyirəm özümü. Bilirsiniz, bu da çox vacibdir mənim üçün. Və mən onu mən bu ailənin bir üzvü kimi hiss eləyirəm özümü. Amma əgər ki mənə deyirlər ki, bu gedəcək, bu belə olacaq, belə olacaq. Mən artıq yəni bir sadəcə biz bir izləyici kimi və izləyirəm və maraq enir ildən ilə. Ona görə də yəni bu Eurovision xalqa qaytarmaq lazımdır. Mən onu çox lehinəyəm. İnşallah ki. Allah qoysa. İlda, sən Milikavdan başqa Azərbaycana 10 min nəfər təmsil edir bu günə qədər. Ən çox bəyəndiyin, ən çox xoşuna gələn, ürəyincə olan çıxış hansıdır onların içində, 11 nəfərin içində? Bilirsiniz, mən sizə deyim ki, bizim təmsilçilərimizin hamısı çox, yəni mahnılar çox xoşuma gəlir. Demək olar ki, bütün mahnılar mənim çox xoşum gəlir, bütün mahnılardan çox xoşum gəlir. Və çox, həqiqətən çox güclü müğənnilərdir, çox güclü komanda ilə işləmişik. Və nəticələrimiz də çox gözəl idi. Nəticələr gözəl olmayanda da belə mahnılar çox xoşum gəlir. Məsəl üçün Dilaranın mahnısı çox xoş, mahnısından çox xoşum gəlir. Diananın mahnısından çox xoşum gəlir. Ən sevdiyim mahnılar seçmək də olmur əslində. Çünki amma ən sevdiyim mahnılarımdan ən sevdiyim məncə bu Safuranın Drip Drop mahnısıdır və Fəridin mahnısıdır, Hold Me mahnısıdır. Çox gözəldir. Və ən məncə ən belə ən çox ən gözəl çıxış elə Fəridin çıxışı idi. Yadda qalan. Ən qeyri-adi peşəkar. Yəni bu o da düzgün olmaz çünki peşəkar, amma yəni peşəkarlardan ən belə mənim ürəyimə yaxın Hold Me idi. Bir bu sual vermək istərdim. Mahnılarımızın əksəriyyətini xarici bəstəkarlardan almışdıq. Cəmi iki mahnımızdan başqa. Bu, Elnur Asami'nin Deyatı Deymanızı öz bəstəmiz idi. Göfər Asazəmin bəstəsi. Və Can Hacıyevan da İsa Məlikovun bəstəsi. İsa, hə. Amma bu ildə, elə 2019-cu ildə olur. Əlavə olaraq bu ildə Çingiz Mustafayev üçün... Ya, Çingiz sadəcə köməkçi bir bəstəkar kimi. İsa Məlikovun, yəni komandamızda iştirak ediblər. Sadəcə ümumi bir Azərbaycan bəstəsi yoxdur. Olub, sadəcə bir dəfə olub. Sadəcə hansı daha yaxşı olardı? Yerli bəstəkarlar mı? Nəyə görə məsəl daima xarici bəstəkarlar? İsveçlər, maraq yoxdur bizim bəstəkarlarımızın yoxdur. Yox, var, çox göndərirlər. Sadəcə haradasa bəlkə o Eurovision çərçivələrinə uyğun deyillər. Yəni, sualınızı başa düşdüm, başlayın, sözü kəstim. Mən... Bilirsiniz, mən düşünürəm ki, musiqinin, bəstələrin nə dili var, nə dini var, nə milli mənsubiyyəti var. Mən düşünürəm ki, həm də Eurovision belə bir beynəlxalq bir müsabiqədir. Sən çoxlu ölkələrdən, həm İsveçdən, həm Yunanistandan, kim bizə yazmışdı mahnılar? Yəni, onlardan bir təcrübə toplayırsan və bu komanda olaraq bir gözəl bir iş ərsəyə gətirirlər. Amma mən düşünürəm ki, hərdən belə bir eksperimentlər də eləmək olar ki, məhz nəyə də yox. Yəni, biz artıq bu təcrübəni o qədər yığmışıq ki, və mən düşünürəm ki, bizdə də yetərincə xeyli insanlar var, hansılar ki, çox gözəl musiqiləri, çox gözəl bir mahnıları göstərək, yəni təqdim eləyə bilərlər. Olsun, yəni bir il biz fikirləşək ki, yox, biz
Ancaq öz necə deyirlər, milli produkt da, milli malımızı yəni adan ziya qədər, hə, milli məhsulu göstərək orada. Biz özümüz özümüzə sübut eləməliyik ki və edəcəyik ki, bax bizdə də var. Biz özümüz də bunu bacarırıq. Heç kimin qatqısı olmadan, da qatılması olmadan biz özümüz də nəyəsə qadirik, nəsə eləyə bilərik. Çünki bizim xeyli, kifayət qədər çox gözəl bəstəkarlarımız var, söz yazarlarımız var, hansılar ki, çox istedadlıdır. Onlara da imkan vermək lazımdır. Bəlkə yanılarıq, bəlkə də biz hansısa bir yer tutmarıq, amma onlar göstərəcəklər özlərini. Bir dəfə yanılarıq, iki dəfə yanılarıq, amma biz başa düşəcəyik hansı istiqamətdə getmək lazımdır. Əlbəttə ki, bu Avropa standartlarına uyğun və Avropa qaydalarına görə oynamaq lazımdır bu Eurovision müsabiqəsində. Amma mən düşünürəm ki, bizimkilərə də yer vermək lazımdır. O da olacaq. İnşallah görərik gələcək illərdə. Bundan əlavə də bir şey deyim. Bizə bu müsabiqədə digər ölkələrdən fərqləndirən bir xüsusiyyətimiz var. Hansı ki, indiyə qədər öz dilimizdə heç bir çıxış etməmişik. Təkcə bəstədən getirdik. Bəd. Yəni, ola bilsin ki, bu Azərbaycanca olmayıb, ingiliscə bir Azərbaycanlı bəstəkar və yaxud da musiqi yazarı bir məhsul ortaya çıxarsın. Amma indiyə qədər heç bir Azərbaycanca çıxışımız olmayıb. Və bu insanlarda bəzən bu qızılı yarada bilir və öz önündə deyə bilirlər ki, niyə etməyib? Sizcə bu məcburdur, yoxsa ehtiyac olduğu da edilə bilər, yoxsa ehtiyac görülmür? Mən düşünürəm ki, bu elə bəstə ilə bir sualdır. Bəli, bərabər şeydir. Mən düşünürəm ki, onu da eləmək lazımdır. Onu da eləmək olar. Ki, yəni, yenə də mən düşünürəm ki, biz özümüz seçməliyik, açıq seçimlər olmalıdır. Kimsə Azərbaycan dilində mahnını gətirəcək rock üslubunda, kimsə ingilis dilində mahnını ballad üslubunda gətirəcək və xalq özü seçəcək ki, hə, bu il nə olsun, bu il bu getsin. Məsəl üçün, Finlandiyadan balladalar da gedirdi, onlar da gedirdi. Birdən getdi Lordi, 2006-cı ildə, siz özünüz görmüşdünüz nə gündə və qalib oldular. Çünki, yəni, müxtəliflik olmalıdır. Müxtəliflik olmalıdır. Biz həmişə çalışırıq ki, mükəmməllik olsun. Yəni, bu bizim məqsədimizdir. Amma bəli, bəli. Amma, olmalıdır. Amma mən düşünürəm ki, nə vaxt bu sərbəstlik, azadlıq vermək lazımdır. Nə vaxtsa. Bizdə Muğam Nəsim Qızıl bəstində. Sən o bayaq. Bəli, Alim Qasımovla. Bəli, bəli, bəli. Çox gözəl dağılınıb. 2019-cu il bu il Çingiz öz ifasını. Axır, hə, bir bu Azərbaycan boğazlarını elədi, hə. Möhtəşəm birisi. Da. Hansı izləyəndə adam çıxır biz bu. Da. Növbəti sualımız elə biz dindən danışdıq əvvəl vizada. Din var mı və ya yox? Bizim izləyicilərimiz aslında bir hicablı xanım var, amma özü gitar ifaçısıdır. Bu sual verir. Gitara ifaçısıdır. Bəli, özü gitar ifaçısıdır. Aha. Belə bir sual verir. Ki, Eurovision-da din ayrımı var mı? Mən işdəki də dinlərəm də adəmsiyyədə. Hicaba görə bir söz söhbət olmaz mı? Yox, mən düşünürəm, yox. Yəni, heç bir din əksinə onlar orada həm fərqliliyi, eyni zamanda da bütün insanların eyni olmasını göstərirlər, göstərməyə çalışırlar Eurovision-da. Yadımdadır, bir il İsraildən bir ifaçı var idi, hansı ki, yəni ifaçılar var idi, hansılar ki, biri İsrail əsilli idi, biri isə bu duet idi, biri isə Palestina əsilli idi. Və onlar bu müharibə, yəni aralarında gedən müharibə haqqında oxuyurdular. Əlbəttə ki, bu yəni siyasət arenası, siyasət səhnəsi deyil, amma sən yəni amma siyasət hər yerdə var. Hətta sən öz uşağını, öz balanı məktəbə aparanda orada da siyasət
Yəni cüzi olsa da belə, orada da siyasət var. Sən fikirləşirsən, hansı məktəbə, hansı məktəb olsun, evə yaxın mı olsun, ya da evdən uzaq olsun, amma keyfiyyətli olsun. Yəni sən artıq bunu götür qoy eləyirsən. Siyasət hər yerdə var. Bu, sadəcə ondan səmərəli istifadə eləmək lazımdır. Sən bu səhnədə, yəni bu musiqi belə bir şeydir ki, bir mədəniyyət kimi də, mədəniyyət növü kimi insanların ürəklərini tez bir zamanda, ən tez məncə odur. Yol tapır. Bunu düz göstərmək lazımdır. Hətta başı bağlı xanımlar onu baxır, bəli, elə təbliğ eləməlidirlər ki, yəni bu yenə də bu bir siyasətdir. Sən danışırsan və sən deyirsən ki, mən də bunu edə bilərəm. Mən də sizdən yüksək və ya da sizdən alçaq deyiləm. Bəli, hüquqlarımız bərabərdir. Və mən düşünürəm ki, Eurovision səhnəsi kifayət qədər buna açıqdır və hələ ki, belə bir şey olmayıb deyəsən də. Amma çox gözəl bir şeydir əslində. Yəni, yaxşı bir təkdir əslində. Elə həmin xanıma səsindən yaxşısı hazırlaşsan. Əlbəttə ki, əlbəttə ki. Və mən demək istəyirəm ki, heç vaxt, nə olursa olsun, heç vaxt özünüzə inamını itirməyin. Bu çox çox vacib bir şeydir insanın içində ki, bu öz inamı, öz güvənini itirməsin, özünə inamını itirməsin. Belə. Belə. Və insan kimi düşündü, qalib oldu. Onun üçün ən belə böyük mükafatı hazırda o ki verir, daha öncəki qalib ona gətirir. Onun o distal mikrofonu. Billur mikrofon. Billur mikrofon. Onun aqibəti ictimai televiziyadadır. Hazırda orada qalır. Bəli, hazırda olur. Bəli. Yəni, mən bilmirəm, yəni, elə axırıncı dəfə orada görmüş, o vaxt görmüşdüm. Yəqin orada, elə oradadır. Çünki biz Nigarlı düşündük ki, biz bir-birimizi qırmayaq deyə, onlara verək, birdir. Amma əgər onlar eləsəydilər, iki şey eləsəydilər, o əlbəttə ki, bizim evimizdə... Düşünürdüm ki, həyət ürəkəni yazır yəni. Yox, bu, mən də uşaqlıqda belə düşünürdüm, amma siz görsəz, onun üzərində bir logo var, bayraq var, logo var. Onlar hər il, yəni bu bir firma eləyir və hər il təqdim eləyir. Öz musiqində, ifanda, gələcəkdə bir sintez düşünürsənmi? Öz ifanla, rap, muğam, caz? Bəlkə də. Mən ümumiyyətlə, hər bir eksperimentlərə açıqam, hazıram, istəyirəm. Əsas odur ki, keyfiyyətli olsun və ilk öncə mənə, mənim komandama, sonra da izləyicilərimə, dinləyicilərimə maraqlı olsun. Gəldik, çatdıq, sonuncu suallarım. Tez çatdıq. Maraqlı kesinlikle. Amma məncə maraqlı idi. Bilmirəm, bir daha soruşacağım sizdən. Son sualınızı belədir. Deməli, gələcək kariyeranızda bağlı. Nə kimi yeniliklər gözləyir, izləyiciləri sizdən hazırda nə görəcək? Bildiyim kimi yeni bir işə başlamışsınız. Bəli, yəni Muğanənin proyektləri elə bizim mahnılarımızdır, bizim kliplərimizdir. Mən indi bizim yeni mahnımız ərsəyə gəlir və bu yaxınlarda inşallah biz göstərərik Ülviyə və Bəbri-Bəbrili bəstəkar cütlüyü və biz Nurlana Cəfərova ilə bir yerdə bu televiziya və radio aparıcısı çox gözəl bir sözlər yazmışıq. Azərbaycan dilində mahnı olacaq. Mən hətta onun yəni hələ ki adını da biz düşünməmişik nə olacaq. Və bu yaxınlar yəni bəlkə sabah da yazdıracağı mahnının. Çox gözəl alınır. Çox gözəl, çox sağ olun. Çox gözəl alınır. Bu bir mahnı olacaq. Sonra ingilis dilində də mahnı olacaq. Ukrayna bazarında da mahnımız çıxacaq. Allah qoysa və yəni işlər çoxdur. Əsas odur ki, səhər tezdən durasan, işləyəsən, normal olsun, olsun hər şey, vaxt olsun. Uğurlar arzulayıram. Çox sağ olun. İnşallah bol-bol uğurlu bir mövsüm olar. Çox sağ olun. Və bu vokal məktəbi ki, belə bir qərara gəldik ki, Elnarə Bəkirova, Zümrüd Qasımova ilə biz düşünmüş çox gözəl olardı ki, Şərifzadə küçəsində, Şərifzadə binasında
Şərifzadə adına, yəni ulu babamın adına incə sənət mərkəzini açaq. Harda ki, bütün yəni cürbəcür növ incə sənət növləri olsun və ehtiyacı olan insanlara bu incə sənət növlərini biz tədris edirik, biz öyrədirik və artıq kifayət qədər bizim çox istedadlı həm balalarımız var, həm böyüklərimiz var, hansılar ki gəlirlər. Bizim də öz incə sənət öz istedadlarını bölüşürlər və mən orada vokal dərsləri deyirəm. İnşallah bizim tələbələrimiz beynəlxalq müsabiqələrə gedəcəklər və kim bilir, bəlkə onlardan da biri Eurovision-da bizi təmsil edəcək çox layiqincə. Belə. Nəhayət suallarımız bitdi də. Çox sağ olun ki, bütün sualı tam təmin cavablandırdın. Siz də sağ olun. Çox maraqlı suallar var. Çox maraqlı suallar var idi. Hərdən, yəni bizim şəxsən mənim çox ehtiyacım var ki, bu belə maraqlı sualları cavablandırım və mən düşünürəm ki, ən maraqlı suallar məhz izləyicilərin, tamaşaçıların suallarından gəlir. Və izləyicilərimizə də təşəkkürlərimizi bildirək ki, siz bizimlə bir yerdə oldunuz. Bu ilk belə verilişimiz idi. Rubrikamızın ilk qonağı idi. Çox sağ olun, təşəkkür edirəm. Və çox inanıram ki, suallarınız daha çox olacaq gələn qonaqlarınıza. Və həqiqətən çox sağ olun ki, vaxtınızı ayırdınız və bizimlə oldunuz. Sonda mən istəyərdim ki, bütün izləyicilərimizə belə bir xəbərdarlıq edeyim ki, gələn dəfə ki, qonağımızı istəyirik, bu dəfə siz seçəsiniz. Ona görə də kanalımıza abunə olub, videomuzu like edib, sonda isə fikirlərinizi yazmağı və gələn dəfə ki, qonağın kim olmasını istədiyinizi bizə şərh bölmələrində yazmanızı xahiş edirik. Belə, məncə sağollaşa bilərik. Gələn dəfə ki, görüşlərə qədər, hələlik. Sağ olun.